Salam qardaş, sür yasam, ala biraz tələsirəm. Həm də əsəbiyəm. Bu kamera. Bu kameranı gördüm, bilsən kim yazmışdı. Bəhram var, O heyf döyüldü, aerodrom baba, KVM, Maslikov, patladırdı, Trusi, trusi. Deyir tam çiğitə trusi, heyf döyüldü. İndi qoyub bələddə kameranı, bax sənə kim bələdsin. Çəkir, nəsə yolda gedir. Gül, gülməli nəsə. Burada gülməli bir şey var. Mən də qoyub kameranı çəkərəm də. Deyirəm, onun da vaxtları var idi, Ay, krasavçik. İnandınız? Ya hepsi stili. Ya çıldığım vas like YouTube. Çıldığım день. İşim gücüm Instagram'da sizin sayfada oturmaqdır. Bir dənə selfie çektirəydi sizin. Saklayın da ne olur.